İstanbul. İstanbul gecələri. 7 gecəlik qaranlığı var axşamlarının. Dənizlərinin 14 qolu var. Gecələr təpələrini qoynuna alıb yatar. Mənsə o durub o boyda yolu yora-yora sənin balığına limon sıxmağa gəlmişəm. Raklarının üzü ağ olsun, çörəyinin dilimi qara. Mən kimsəsiz otellərdə ayrı-ayrı qoyulmuş çarpayları birləşdirməyə gəlmişəm. İndi qardaşlarını tərifləyən fahişələri dinləyirəm. Yazığım gəlir eşitdiyim yalanlara. İstəyim qəhvələrdən falıma çıxan ala gözlü qızı gözləyirəm dayanacaqda. Yeri dünya yeri, qoy gözümü yumub yaşayım. Mən səni arxadan baxmaq istəmirəm. Tarix qəhrəmanın qılıncı ilə peyğəmbərin əsasını, Kəbənin açarı ilə ləçərlərin boyunbağlarını bir yerdə seyrətdirir bizə. Üzüm gəlmədi. Qılınclardan qanları soruşum İstanbul. Tarix hər şeyə olub deyib keçir. Küçələrində yapışqan ilə bihuş olan uşaqları, piyango çarxlarında fırladılan ümidləri gördükcə anladım ki, qara trenlər hara aparıb kimləri. Soruşdum ki, xoşbəxtsənmi İstanbul? Dedin, Sezəni dinləyəndən belə şey soruşmazlar. Klarnet ustası barmaqlarına yox, papağına atılan quruşlara baxıb çaldıqca, ovurdularına yığdığı ağrını üfürürdü alətə. Sən dərdini saydıqca, barmaqlarını unudursan İstanbul, canını unudursan.